Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikleri əməliyyat-axtarış tədbirləri nəticəsində rayon ərazisində oğurluq edən şəxslər saxlanılıb. Aparılan araşdırmalarla müəyyən edilib ki, əvvəllər məhkum olmuş Rövşən Nağıyev 2020-ci ilin aprel ayında rayon ərazisindəki oyun zallarından birinə qeyri-qanuni yolla daxil olaraq oradan 800 manat dəyərində avadanlıq oğurlayıb. Şəmkir rayonunda parkda gəzirdim. Gəziyim yerdə keşli idi. Mən narkotik qəbul elmişdim. İ gördüm kompüter olan bir otaq var bir dənə elə daxil oldum axşam tərəfi idi götürdüm tanımadığım bir şəxsə saatdı Avomatrlarla istintaq əməliyyat tədbirlərinin nəticəsində Rövşən Nağıyevin rayon ərazisində daha bir oğurluq etməsi aşkar edilib. Belə ki, o martın 21-də tanışı Samir Mehdiyevlə əvvəlcədən planlaşdıraraq inzibati binalardan birinə daxil olmaqla oradan bir ədəd kompüteri gizli olaraq təlayaraq oğurlayıb. Bu zaman Samir Mehdiyev gözdəcilik missiyasını öz üzərinə götürüb. Planlaşdırdıq, bu daxil oldu içəri, mən çöldə gözdəcilik durdum. Kompüter götürüb çıxan momentində gördüm onu tutdular, mən qaçdım. Rəhşan Nağiyev saxlanılan zaman üzərinə qanunla məəyyən edilmiş qaydada baxış keçirilən zaman narkotik vasitədə aşkar edilib. Onun üzərindən təmiz çəkisi 46.607 qram narkotik vasitə olan tiryac aşkar edilərək götürülüb. Hər iki şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib, faklarla bağlı araşdırmalar davam etdirilir.